O ətrin ki, əgər qoxusu çox qalırsa və yaxud şleyfi uzundursa, onlar daha təhlükəli ətirdir. Yəni, onların kimyəvi qatqısı daha çoxdur. O ətrin nədən hazırlanmasını bilsəniz, siz şok olarsınız. Sən demə, qadınlarda döş xərçənginin, eləcə də kişilərdə və yaxud yenə qadınlarda ağciyər xəstəliyinin, ağciyər xərçənginin yaradıcısının 80% ətirləriymiş. Ümumiyyətlə, mən ətrin əleyhinə deyiləm, amma istifadəsində heç olmasa diqqətli olmaq lazımdır. Burada artıq ətrin orijinallığından söhbət getmir. Biz ətir alanda ən çox onun qoxusunun qalıcılığına və yaxud şleyfinə, ümumiyyətlə, qoxunun bizim zövqümüzə uyğun olub-olmamasına diqqət yetiririk. Amma heç vaxt maraqlanmamışıq ki, o ətri ümumiyyətlə nədən hazırlayırlar. Ümumiyyətlə, təbii ətir deyilən bir şey yoxdur. Varsa da, onun qiyməti elə bir qiymətdədir ki, elə bir həddədir ki, onu deyərdim ki, nə bilim, bəlkə də dünyada saya gələcək adamlar onu alıb işlədə bilər. Amma belə, istər orijinal olsun, istər orijinal olmayan ətir olsun, hamısı zərərlidir. Bəzən elə olur ki, uşaqların özlərinə belə ətir vururlar. Siz təsəvvür edin, biz onu o burunumuzdan ki, o ətrin qoxusu ki gedir, o birbaşa ağciyərə. Bugün asma xəstələri o qədər artıb ki, bronxial asma, bugün ağciyər xərçəngləri o qədər artıb ki, ümumiyyətlə, yenə deyirəm, döş xərçəngi, elə edin ki, ətir dəriyə toxunmasın. Yəni, onun qaydalarına heç olmasa riayət edək. O yağlı ətirlər ki var, siz təsəvvür edirsiniz bu nə deməkdir. Bax, o yağlı ətirlər, deməli, ondan təbii ki, əlcəyin üzərindən vuracam. Baxın, onun yağlı olduğu artıq əlimdə hiss olunur. Siz istənilən bir kremi və yaxud elə yağı, elementar bir yağı götürün və dərinizə onu sürtün. O dərdə məsamələrin genişləndiyini dərhal hiss edəcəksiniz. Yəni, dəri yumuşalır və məsamələr açılır. Həmən vaxtı məsamələr açılarkən onun tərkibindəki kimyəvi qatqılar dərhal birbaşa nüfuz edir dəriyə və sorulur. Dəri eynən, necə ki, ağızdan qidalanmırıq, dəri də eynən, bax, o cür qidalanır. Birbaşa daxilə nüfuz edir və gedir orada öz fəsadını törədir. Ağciyər çatışmamazlığından və yaxud dəri xərçəngindən hətta əziyyət çəkənlərimiz azdırmı? Baxın, olan çoxunun yaradıcısı bax bunlardır. Bəli, istifadə edin, amma qaydasında. Birbaşa dəri ilə təmasda olmasın.